Vətən müharibəsi zamanı qəhrəmanlarımız şərəf tarixini qanları bahasına yazdılar. Öz adını şərəf tariximizə yazdıranlardan biri də Elnur Məmmədovdu. Elnur Məmmədov müzəffər ordumuzun kəşfiyyatçısıydı. O 16 sentyabr 1989-cu ildə Daşkəsən rayonunun Xoşbulaq kəndində doğulub. 2008-2012-ci illərdə Azərbaycan Kənd Təsərrüfatı Akademiyasında ali təhsil alıb. Elnurun hərbi xidmət yolu 2012-ci ildən başlayıb. Xidmətini bitirdikdən sonra müddətdən artıq hərbiçi kimi ordu sıralarına yazılıb. Elnur Vətən müharibəsinin hələ ilk başlarından qəhrəmanlıq göstərərək müxtəlif mövqelərdə döyüşüb. Yaralansa da geri çəkinməyib, mübarizəyə davam edib. 2 oktyabr 2020-ci ildə Kəlbəcər rayon sərhədində şəhidlik zirvəsinə yüksəlib. Azərbaycan Silahlı Qüvvələrinin əskəri Elnur Məmmədovun cənazəsi neytral ərazidə qalıb. 49 gün sonra şəhidin cənazəsi ailəsinə təhvil verilib. Anası Maysa Pirverdiyeva deyir ki, oğlunun şəhidlik zirvəsinə yüksəlməsi yuxuda ona agah olub. Yoldaşı deyir, gecə idi, saat 12 idi, zəng gəldi ki, gəlməlisiniz də, qalxmalısınız dağa. Durdu deyir, əyiniz adı geyindi, çıxdı deyir, bloka deyir, çıxdı deyir, iki dəfə dala qayıtdı, gəldi qızlarını öpdü, yatırdı qızları. Öpdü də kağız yazıb qoyub, məktubu da var. Yazıb qoyub ki, bu kağızı mən gedəndən sonra aparıb papama verərsəniz, verərsən. Məktubda yazıb ki, salam ayata, ayana, qardaşlarım. Mən gedirəm, bu yolun gedişi var, dönüşü yoxdur. Çətin ki bəlkə dönmədim geri. Qızlarım sizin əmanətiniz olsun. Qızlarımı sizə tapşırıram, sizi də Allaha. Özünüzdən yaxşı baxın. Ola bilər ki, şəhid olarım da, gedərim. Səhər 12-nin yarısı idi, gördüm mənim telefonuma zəng gəldi. Açdım ki, yenə Elnurdu. Bu balaca oğlumu da könüllü gedib yazılmışdı. Bunu yola salmışdım. Bir gün idi getmişdi, kalqona təlimə aparmışdılar. Dedi ki, ay mama, sən mənim canım ağlama. Ağlama, yaxşı ağlama, sən mənim canım ağlama. Hələ dedi, totunu bu dəqiqə döyüşə gətirmirlər. Orada təlim keçəcəklər, örgədəcəklər. Ona kimi inşallah qələbə çalarıq. Qələbə bizim olar. Deyəndə dedim, bəs sən odun yal oyun içindəsən, bəs sən? Deyəndə dedi ki, məndən arxeyin ol, mama. Arxeyin ol məndən, qorxma. Elnurla bərabər qardaşı isə də vətən müharibəsində torpaqlarımızın azad olunması uğrunda döyüşüb. Şəhidin atası hər iki övladının döyüş yolundan qürurla danışır. Əsgərli hərbi xidmətə gedib öz xidməti borcunu yerinə yetirdikdən sonra gələndə özü hərbi xidməti seçmişdi ki, mən hərbi xidməti sevirəm, gedib burada qulluğumu davam etdirəcəm. O orada birinci manqa komandı kimi işləyirdi, sonra o kəşfiyyatı keçdi. Özü könüllü olaraq kəşfiyyatı seçdi və kəşfiyyata girdi. Birinci dəfə erməni neçə postunu almışdılar, birinci, ikinci dəfə. Bir ani 27-si, bir də 29-unda giriblər, erməninin postlarını almışdılar. Cioğlu Məmmədov isə özü könüllü olaraq ordu sıralarına yazıldı. Getdi Qarabağda döyüşüb. Qarabağ dəyəndə, Füzulidə, Qubatlıda, Qocavənddə, özü könüllü olaraq 3 ay gedib müharibə qutarana kimi döyüşübdür. İndi vətən yolunda canlı fəda edən Elnur Məmmədovun əkiz övladları bizə yadigar qalıb. Şəhid Məmmədov Gəncə şəhər Şəhidlər xiyabanında dəfn edilib.